Qafqaz Universitetində məzun günü qeyd edilib. İldən ilə böyüyən ailəmizlə Qafqazdan dünyaya adlı mərasim universitetin sayca 14-cü buraxılış gecəsi idi. Qafqaz Universitetinin növbəti məzun günü 4G avadanlığı ilə təmin edilən innovativ laboratoriyanın açılışı ilə yadda qaldı. Ölkədə fəaliyyət göstərən mobil rabitə operatorlarından biri olan Azercell ilk dəfə olaraq burada 4G üzərindən sınaqlar və testlər həyata keçirəcək. Diqqətə çatdırıldı ki, bu MDB regionunda ən son texnologiya ilə təchiz olunan ilk laboratoriyadır. 4-cü nəsil texnologiya sayılan 4G yüksək sürətli mobil internet şəbəkəyə çıxışı təmin edir. Laboratoriyada ən son texnologiyanın köməyi ilə tələbələrə müxtəlif məzmun və yeni xidmətlər yaradılacaq. Daha sonra təntənəli məzun gecəsi Azərbaycan və Türkiyənin dövlət himlərinin səsləndirilməsi ilə başladı. Gecədə bir sıra ali məktəb rəhbərləri, millət vəkilləri, Türkiyədən gələn qonaqlar və valideynlər iştirak edirdi. Universitetin rektoru Ahmet Saniç məzunları təbrik edərək onlara gələcək həyat və fəaliyyətlərində uğurlar arzuladı. Məlumat verdi ki, 2010-2011-ci tədris ilində universiteti 510 məzun bitirir. Təhsil Nazirinin müavini Elmar Qasımov və Çağ Öyrətim Şirkətinin prezidenti Ənvər Özərən bu ilki məzunların ölkənin ictimai həyatında xüsusi yeri olacağına ümid etdiklərini bildirdilər. Çıxış edən millət vəkilləri və qonaqlar məzunları təbrik edərək onlara uğurlu kariyeri arzuladılar. Buraxılış gecəsində universitetin bölmə birincilərinə xatirə hədiyyəsi və təşəkkürnamə, fakültələri birinciliklə başa vuran məzunlara isə xatirə lövhələri təqdim olundu. Eyni zamanda 2010-2011-ci tədris ilində beynəlxalq və respublika olimpiadalarında fərqlənən tələbələrə xatirə hədiyyəsi verildi. Universitet birincisi olan məzun isə xatirə kütüyünə 14-cü buraxılış məzunları adından lövhə vurdu. Məzun günü bədii hissə ilə başa çatdı. Mənsur Həsənov, Namiq Vəliyev, Leyla Əsgərova, xəbərlər.